Hər vaxtınız xeyir olsun. Yaxşısı budur da, xoş gördük. Müəyyən yaşdan sonra cavan görünmək bugün reallaşması mümkün olan bir həqiqətdir. Bunun üçün nə zamanı geri almaq, nə də plastik əməliyyat etdirmək lazımdır. Cavan qalmaq üçün bəzi xırda detallar var ki, məhz onları bilməliyik. Hansı krem vasitəsilə mimik qırışlardan qurtulmaq olar? Verişimizə sona qədər baxsaz, biləcəksiniz ki, bahalı kremlərin ardınca qaçmaq əslində düzgün deyil. Kosmetologumuz düzgün vasitələrlə cavan görünmək üsullarını öyrətdi. Acı yeməklə cavan qalmaq olar? Əlbəttə olar. Əgər gözəlliyinizi qorumaq və daha da cavan qalmaq istəyirsinizsə, psixologunuzun məsləhətlərini sona dək izləyin. Nailə İslamzadə, məşhur və sevimli aparıcımız. Yaşından gənc görünən Nailə xanım yaxşısı budura ekskluziv müsahibə verdi. O belə gözəl görünməyinin bəzi sirlərini açdı. Nailə xanım deyir ki, ilk olaraq dərinin nəmli olması vacibdir. Nailə xanım, bizim tamaşaçılara maraqlıdır ki, necə olur ki, siz belə cavan və həmişə təravətli qalırsınız? İnsan sağlamlığına və gözəlliyinə cavan yaşlarından fikir verməlidir. Yəni, müəyyən bir bəlli yaşa çatanda artıq baza yaranmalıdır. Çox vaxt soruşurlar, kosmetologunuz kimdir falan. Düzdür, bunu da bu saat bilirsiniz ki, çox böyük rolu var. Amma bir neçə prosedurla və yaxud da ki, 10-15 prosedurla möcüzələr yaratmaq olmur. Gözəlliyin və sağlam qalmağın ən gözəl yolu sağlam qidadır. Yəni, dəriyə qulluq barəsində nə deyərdiniz? Ümumiyyətlə, dəriyə qulluq neçə yaşdan başlamalıdır? Bu prosedurları Nailə xanım necə həyata keçirdir? Mən düşünürəm ki, 30-32-35 yaşına qədər insanın öz bədənində olan kollagen, elastinlər kömək eləyir ki, tonusda qalır dəri. Ondan sonra isə kömək eləmək lazımdır. Ev şəraitində Nailə xanım hansı məsləhətləri verə bilərsiniz ki, xanımlarımız da yararlansın? Çox sadə bir prosedur var. Arada sırada bunu eləmək olar. Bir az duru yağın içinə, zeytun yağının içinə duz qatıb, ondan bir pambıq parçası ilə götürüb üzü silirsən, bütün üzü təmizləyir. Məsəl üçün, sonra üzü belə yuduqdan sonra üzüm işim işıldıyır. Qidalanmaya necə fikir verir Nailə xanım? Qidalanma bütün prosedurlardan vacibdir. Biz nə yediyimizdən ibarətik, təsəvvür edin. Bu mənim çox ağrılı yerimdir. Çünki mən düşdüyüm məclislərdə, getdiyim yerlərdə, istər restoranlarda, istər-istəməz gözün sataşır yanındakı masaya, az qalın deyim, yemə bunu, nə olar, ziyandır. Birinci növbədə şəkər tozu. Bir mənalı olaraq rasiondan çıxmalıdır. Mən istifadə edirəm az-az. Haradasa bir balaca, nəyəsə bir az qaşığın ucunda nəyəsə qata bilərəm. Bir mənalı, onun yerinə bal işlətmək olar. Fiziki aktivliyi necədir Nailə xanımın? Məndə artıq bir normaya çevrilib. Mən çalışıram, işə gedib gələndə yeriyib gedib gəlim. Mənim evimdən iş yerinə tam 15 kilometr yol var. Ora-bura gələndə 7 kilometr eləyir. Maşınla gedəndə, tələsəndə, müxtəlif səbəblərə görə, hava şəraitinə görə mən olmayanda yürüşə çıxıram. Yəni, yediyimiz kaloriləri yandırmaq çox vacibdir. Nailə xanım, indi keçək sizin qida rasiyonunuza daxil etdiyiniz pudingi hazırlayaq. Gəldik çiyə toxumundan pudingimizi hazırlayaq. Bundan ötəri bizə lazımdır kokos. Bax, belə doğradıq kokosu. İstəyən qabığını soya bilər, istəyən soymaya bilər. Mən soymuram, adətən belə qalır. Sonra banandır, avokadadır və bu meyvələr də üstünə tökmək üçün. Başqa meyvələr də olar. Nə istəsələr, alma armud da olar məsəl üçün, əlinin altında olan nə meyvələr istəsələr olar. İndi biz bunları götürdük, seçdik. Gavalı, şaftalı və malina. Doğramışıq, hazırlamışıq. Aha, avokadanı mən birinci bura töküb eləyəcəm, çünki rəngli olmaq üçün. Bu, səhər yeməyinə daha yaxşıdır, amma qonaq gələndə də desert əvəzini vermək olar. Kokosu tökürük bura. Deməli, bir kokosa, haradasa bir stəkandan bir az çox su əlavə eləyirik.
banan əlavə eləyəcəm. Bir kakos, bir banan, bir avokado. Kimsə biraz şirin eləmək istəyirsə, bal tökə bilər. Hazır, hamısı hazır olandan sonra axırda blenderin içinə bal tökə bilər. Amma şəkər tozu tökməsinlər. Tamam, hazırdır. Və əsas məhsulumuz olan chia toxumunu mən axşamdan suya qoyuram, ya da ki 3-4 saat əvvəl suya qoymaq lazımdır bunu. İndi bunun üstündən yenə bunu tökəcəyik. Üstünə baxın, bunlardan belə tökürük. Meyvədən belə dekor kimi. Aha, belə bəzəyirik üstlərini. Başqa meyvələr də ola bilər. Baxın, belə bir puding alınır. Nuş olsun. Nailə xanım, sizin cavanlıq sirlərinizdən biri olan da məhz bu pudingdir. Mən də çox səbirsizlənirəm ki, onun dadına baxıq icazənizlə. Buyurun, baxın. Hər bir tortdan, hər bir içində trans yağlar olan, məsəl üçün, şokoladlardan, şirniyyatlardan müqayisə edilməyəcək dərəcədə faydalıdır. Xahiş edirəm, siz tamaşaçılarla sağollaşın, mən davam edeyim yeməyimə. Sağ olun, sağlam yiyin, sağlam yaşayın. Nailə xanım qida rasionuna daxil etdiyi bu qarışım həm dərinin, həm də bədən cizgilərinin gözəl görünməsini təmin edir. Nailə xanımın da qida rasionuna əlavə etdiyi chia toxumu çox dəyərli bir besinli məhsuldur. Chia toxumunun tərkibində kifayət qədər lif qatı var. Bizi uzun müddət tox tutmaq imkanına malikdir və bunun nəticəsində də biz daha az qida qəbul etmiş oluruq. Müasir dövrdə cavan görünmək üçün nə etmək lazımdır? İndi deyəcəksiniz ki, bahalı makyaj avadanlıqları və prosedurları etməklə cavan görünmək olar. Əslində, insanın yaşını biruzə verən onun əlləri və mimik qırışlarıdır. Yaxşısı budur, özünüzə qulluq zamanı ilk olaraq əllərinizdən və üzünüzdən başlayın. Təmizlik işləri görəndə mütləq ki, əlcəkdən istifadə etmələri məsləhətlidir. Təmizləyici vasitələr var, tərkibi kimyavidir. Onlar çox böyük zərbə vurur dərimizə və dərini vaxtından tez qocaldır. Mütəxəssisimizin dediklərini unutmayın. Qabları və ya paltarları əldə yuyursunuzsa, mütləq şəkildə əlcəkdən istifadə edin. Ev şəraitində əllərə təbii vasitələrlə qulluq qaydasını da kosmetoloqumuz sayəsində öyrəndik. Yarım limonu sıxıb, içinə 4-5 damcı zeytun yağı töküb, əlin dərisinə çəkib və 30 dəqiqə saxlamaqla biz dərini canlandıra bilərik. Yaxşı, bildik ki, əllər quru və səliqəsiz olmamalıdır. Xüsusi qulluq mütləqdir. Bəs bu məhlulu hazırlamağa vaxtı olmayanlar nə etsin? Axı mağazalarda saysız-hesabsız əl və üz kremləri satılır. Onlardan hansını almaq məsləhətlidir? Vaxtı olmayan xanımlar üçün tərkibi zəngin hialuron turşusu ilə olan kremlər istifadə etməyi məsləhət görürəm. Hialuron turşusu insan orqanizmində mövcud olan maddədir. O, kollagen sintezini stimul edir. Kollagen isə öz növbəsində dərini tonusda saxlayır. Hialuron turşusu normal sintez olursa, qocalma prosesi ləngiyir. Hialuron turşusu normal ifraz olunursa, qocalma prosesi də orqanizmada ləngiyir. Hialuron turşusu bədəndə olan suyu özündə birləşdirərək dərinin nəmlənməsini təmin edir. Yaş artdıqca onun sintezi azalır və dəri quruyaraq öz təravətini itirir. Aldığınız kremdə hialuron turşusunun mövcudluğuna əmin olmaq üçün kiçik test edə bilərsiniz. Belə ki, kremi əlinizin bir hissəsinə vurun. Əgər dəridə yüngül dartınma hiss etsəz, bilin ki, bu unikal maddə kremin tərkibində var. Acı yeməklə cavan qalmaq olar? Əlbəttə olar.
Əgər gözəlliyinizi qorumaq və daha da cavan qalmaq istəyirsinizsə, psixoloqunuzun məsləhətlərini sonadək izləyin. Hansı vitaminin bol olduğu meyvə tərəvəzi qəbul etmək lazımdır ki, erkən qırışlardan müdafiə olunaq? Rasyonumuzda dəyərli zülal kimi yediyimiz qidalar, süd məhsulları, balıqlar, yumurta, paxlalar kimi qidaları bol edəcəyik. Orqanizmin gündəlik funksiyasını yerinə yetirməsi üçün 40-dan 70-ə qədər makro və mikro elementlər lazımdır və biz bu elementləri məhz qidalar vasitəsilə ala bilərik. O zaman portağalı yemək lazımdır ki, orqanizmimizdə C vitamini bol olsun. Bu isə mütləq deyil, çünki bir neçə ədəd çili bibəri yeməklə gündəlik C vitamininə olan ehtiyacımızı ödəyə bilərik. 100 qram çili təxmini 40 kaloridir. Kalori baxımından da aşağı kalorili bir qida bəsinidir, ancaq tərkibi çox zəngindir. Xüsusilə A, B, C vitaminləri, askorbin turşusu, beta-karotin, folat turşusu, dəmir, sink, magnezium, kalsium, kapsaisin maddəsi ilə çox zəngindir. Çili növü Meksika, Cənubi Amerika, Hindistan kimi ölkələrin mətbəxində gündəlik istifadə olunur. Alimlərin fikrincə, insan hər həftə 3-4 dəfə rasionuna qırmızı, acı istiotu daxil etməlidir. Deməli, çili bibərin tərkibində olan komponentlər damar genişləndirici xüsusiyyətlərə malik olub, ürək fəaliyyətini yaxşılaşdırır. Və bu səbəbdən arterial təzyiqdən əziyyət çəkən insanlar üçün tövsiyə olunur. Çili bibəri orqanizmə enerji verir. Bu isə gün ərzində özünüzü daha gümrah hiss etmək üçün əlavə vasitədir. Qeyd edim ki, bu tərəvəz orqanizmdə olan zərərli parazitləri də öldürür. Bunun tərkibində ksianin maddəsi vardır ki, bu maddə həm ağrı kəsici xüsusiyyətə malikdir, həm də iltihab əleyhinə, mikrob öldürücü əleyhinə də istifadə olunur. Yaxşı, onu necə yemək lazımdır ki, ağzımızda və mədəmizdə yanğı olmasın? Mütəmadi olaraq acı bibərdən istifadə etdikdə ağızda dad reseptorları məhv olur. Yaxşı olar ki, onu yeməklə birlikdə qəbul etsinlər. Ağır və yağlı yeməklərdən sonra və yaxud onlarla birlikdə istifadə olunduqda isə həzmi yaxşılaşdırır. Onu istifadə edən zaman yanaşı olaraq qatıqdan istifadə edilməsi daha məsləhət uyğundur. Onu toz şəklində də istehlak etmək olar. Amma bəzi istehsalçıların yalanına tuş gələ bilərsiniz. Çünki bəzən qablaşdırmada olan məhsulların içərisinə kraxmal və ya un qatılır. Tam sağlıqlı şəkildə istifadə etmək istəyiriksə, özümüz alıb evdə üyütsək daha yaxşı olar. Çünki tərkibində saydığımız bu elementlər uzun müddət əvvəl üyüdüldükdə, qablaşdırıldıqda onların bir-birinə yapırxması baş verməməsi üçün müəyyən əlavə qatqı maddələri əlavə olunur. Buna kimyəvi qatqı maddələri də ola bilər. Bir çox hallarda nişasta və yaxud un da əlavə eləyə bilərlər ki, bu artıq onun tərkibinin faydalı xüsusiyyətini aşağı salır. Yaxşısı budur, keyfiyyətinə əmin olmaq üçün özünüz ev şəraitində pul bibəri hazırlayasınız. Beləliklə, çili bibərləri ya açıq havada, ya da xüsusi cihazda qurudub blenderlə üyüdürsünüz. Soyuq dəymə və qrip zamanı dərhal antibiotikdən istifadə edirlər. Bu ədviyyatı suya qatıb içmək özü antibiotik təsirlidir. Alınan məhsulu nəmdən qorumaq lazımdır. Bunun üçün xüsusi parça torbada, kağız paketdə və ya şüşə bankada saxlamaq məsləhətdir. Hazırlanma qaydasını artıq bildik. Bu qida məhsulunu milli xörəklərində geniş istifadə edən Gürcü mətbəxinin də qonağı oldu. Bugün sizə meqrel xarçosu hazırlayacağım. Bu xörəyi bizim ölkədə meqrel bölgəsində daha dadlı bişirirlər. İlk olaraq 2 orta boy baş soğanı götürürük. Dabağı 50 qram bitki yağını qızdırırıq. Xarço üçün əti öncədən qaynatmışam. Soğanı qızardırıq. Qızarmış soğana pomidor pastası və bir ədəd təzə pomidor tökürəm. Pomidor.
mütləq sarımsaq da əlavə olunur. İndi isə çili bibəri doğruyuram. Həm qırmızı, həm də acı bibər istifadə olunur. ...150-200 gram öncədən üyüttüyüm qozu əlavə edirəm. Və suneli ədəbası. Acı xörək olduğu üçün megrel xarçosuna təzə çili bibərlə yanaşı pul bibər də qatılır. Bütün ərzaqları tavaya tökdükdən sonra qaynamasını gözləyirik. Biz xalq olaraq acı yeməkləri sevirik. Ən sonda keşnişi tökülür. Xarço hazırdır. Acı sevənlər hazırlayıb nuş edə bilər. Ədəvanı salatlara və xörəklərə daxil edərək yemək ən düzgünüdür. Çünki qidaların asan mənimsənilməsini təmin edir. İştahı artırır, mədənin işini stimullaşdırır, müəyyən qədər laksativ təsir göstərir. Mədaltı vəzin işini yaxşılaşdırmaqla insulin sintezini stimulə edir və qanda şəkərin səviyyəsini normaya salır. Tərkibində olan kapsaisinin miqdarı çoxdur və bu kapsaisin sayəsində orqanizmdə çox güclü antioksidant və antiviral xarakteri daşıyır və ağrı kəsici effektinə malikdir. Qəribə görünsə də qırmızı çili bibərin bəzi mədə ağrıları zamanı faydası olduğu öz təsdiqini tapıb. Bu bibər qaraciyərində fəaliyyətini sürətləndirir. Acı bibərin tərkibində olan maddədə müəyyən qədər laksativ təsirə malikdir. Bağırsaq üçün faydalı olan mikroorqanizmlərin miqdarını artırmaqla bağırsağın peristaltikasını yaxşılaşdırır. Nəticədə müəyyən qədər qəbizliyi aradan götürür. Xüsusilə şəkərli diabet xəstələri öz rasionlarında çili bibərindən istifadə edə bilərlər, çünki qan şəkərini tam normaya salmaq gücündədir və beyin qan dövranını yaxşılaşdırır, beyni və yaddaşın fəaliyyətini gücləndirir, metabolizmi çalışdırır, daha sürətli işləməsinə səbəb olur. Həzmi yaxşılaşdırır. Onu yeyən zaman dırnaqlara və saç dərisinə qan axını sürətlənir. Tərkibində olan kapsiyasin maddəsi eyni zamanda selülit əleyhinə də çox faydalıdır. Bir çox kremlərin tərkibində də istifadə olunur və dəridə əgər allergik reaksiya yoxdursa, biz bu bibərdən bir kiçik hissədə test edərək də bunu özümüz həmin layihədə yoxlaya bilərik. Əgər allergik reaksiya vermirsə, həftədə 2 dəfə istifadə edə bilərik. Araşdırmalar sübut eləyib ki, mütəmadi olaraq çili bibəri istifadə edən insanlarda ürək tutmaları 40%, beyin hadisələri isə 50% daha az təsadüf olunur. Faydalı xüsusiyyətlərinin bol olmasına baxmayaraq, onu gün ərzində həddindən artıq yemək çox təhlükəlidir. Bəs onu sağlam insan nə qədər yeyə bilər ki, faydasını görsün? Bəzi insanlar var ki, bizim tam ki bizim müsahibəmizi eşidə bilərlər, bu qədər faydasını bilərlər və gedib alıb onu daha çox miqdarda qəbul edə bilərlər. Əlbəttə ki, bu yanlış olacaq. Orqanizmi yavaş-yavaş alışdırmaq lazımdır, çünki çox acı olduğu üçün narahatçılıq verə bilər. Əsəbi, gərgin, epilepsiyalı və tez əsəbləşən şəxslərə acı bibər yemək olmaz. Bir də allergik xəstələrə olmaz. Hamilə qadınlara, süd verən analara məsləhət görülmür, uşaqlara məsləhət görülmür. Mədə bağırsaq sistemində aktiv, yəni kəskin xəstəliyi olan xorası, yaralı koliti, kron xəstəliyi olan xəstələrə istifadəsi məsləhət deyil. Mütəxəssisimiz son olaraq qeyd etdi ki, cavan qalmaq üçün ilk növbədə bağırsaqlarını saat kimi işləməlidir. Qəbizlik orqanizmin zəhərlənməsi və dəri rənginin solması deməkdir. Bağırsağın sağlamlığı isə əlbəttə ki, yeməkdən asılıdır. Təzə tərəvəz və meyvələr, təmiz su, həmçinin səhərlər çoban yastığı çayı dərinin gözəl qalmasına çox kömək edir. Elə insan
insanlar var ki, yaşlandıqca sanki heç qocalmırlar. Dərləri təmiz, göz kənarlarındakı mimik xətləri çıxmaq şərtiylə üzlərində qırışları demək olar ki, yoxdur. Və həmişə elə gülürlər ki, sanki bütün işləri yağ kimi gedir. Bəs həmin insanların qocalmamaqda sirləri nədir? Mütəxəssislər bunu birbaşa psixologiya ilə əlaqələndirir. Tez qocalma psixologiyadan asılıdır. Əgər sən çoxlu stres keçirirsənsə, deməli, sənin psixologiyan vərdiş edir stres faktorlarına və nəticə itibarilə sən yaşından mütləq yaşlı görsənirsən və yaxud da tez qocalırsan. İngiltərə və Almanya genetiklərinin fikrinə görə, şəkər orqanizmi ən çox qocaldan maddədir. O, dərini dartılmış və hamar edən kollagenliklərini zədəliyir. Beləliklə, dəri daha tez qocalır, qırışlar əmələ gəlir. Şəkərlə qəbul olunan və yaxud unlu məmulatlar içində hazırlanan şirniyyatlardır ki, bunlar orqanizmdə maddələr mübadiləsini zəiflədir və bağırsaqların hərəkətliliyini tamamilə aşağı salır. Bilirik ki, immunitetimizin güclü olması üçün birinci növbədə bağırsaqların funksiyası normal olmalıdır ki, şəkər məhz bunu zəiflədir. Süni şəkərin özünün bir çox yaratdığı xəstəliklər var. Xüsusilə pilənmə xəstəliyidir, yəni artıq çəkin nəzərdə tuturam, şəkərli diabet xəstəliyidir, bir çox qaraciyər xəstəlikləridir. Yəni bu saymadan bitməz, hətta xərçəng hüceyrələrini belə böyüdüb genişlənməyə sahib bir qida bəsinidir şəkər. Şəkəri hətta şirin ölüm adlandırırlar, bu əbəs yerə deyil. Ona görə süni şəkərdən uzaq olmanızı məsləhət bilirəm. Aktiv hərəkətdə olan insanlar şirniyyata bir o qədər meyilli olmurlar. Ona görə ki, onların orqanizmi öz-özlərinə, yəni enerji ifraz edir və həmin enerjinin sonrası bərpası olur, yorğunluq gəlir və yorğunluqdan yatmaq istəyirlər. Qocalmamaq üçün pis vərdişlərdən, yəni siqaret və spirtli içkilərdən uzaq olmaq mütləqdir. Çünki onlar hüceyrələrə mənfi təsir edərək orqanizmdə qocalma proseslərini sürətləndirir, bir çox xroniki xəstəliklərin riskini artırır. Pis vərdişlərin sırasına az yuxu yatmaq da daxildir. Yuxusuz olan insanın bütün məqsədləri qarışır bir-birinə, insan özünü və məqsədlərini təyin edə bilmir, avtomatik olaraq hər kəslə konfliktə keçir, çünki onun özündən asılı olmayaraq yuxusuzluq onda davranışına təsir edir. Unutmayın, normal yuxu vaxt itkisi deyil, o orqanizmin gümrah qalmasını və sağlam olmasını təmin edən prosesdir. Çünki yuxudan sonra bədən rahatlaşır, mənən təmizlənir. İnsan öz 24 saatını 3 yerə bölməlidir. 8, 8, 8. 8 saat yuxu, 8 saat iş, 8 saat özünə ayırmalıdır. Düzgün yuxu rejimi, yəni gecə yuxusu, 7-8 saat ərzində yatılan gecə yuxusu həm sağlam qalmaq üçün, həm də cavan qalmaq üçün önəmlidir. İndi deyəcəksiniz ki, mən normal yuxu yata bilmirəm. Bu birbaşa gün ərzində çıxarmalı olduğunuz enerjinin azlığına görədir. Həyat tərzinə müəyyən dəyişikliklər etməklə orqanizmin qocalmasını ləngitmək mümkündür. İnsan aktiv həyat tərzinə keçəndə, yəni fiziki aktivliyini önə keçirəndə, avtomatik olaraq onun bütün həyat tərzi sistemə düşür. Və həmin sistem onun özü ilə və ətraf mühitlə eyni zamanda görəcəyi işlərlə balans yaradır. Fiziki aktivlik demişkən, mən də psixolog olaraq öz fiziki aktivliyimi rəqslərdə tapmışam. Bu rəqslər Latin Amerika rəqsləridir, hansı ki insanın həm əhvalını yüksəldir, həm də fiziki hərəkətdə saxlayır. Bizi narahat edən ortamlardan, bizdə aqressiya yarada biləcək insanlardan, mənfi yüklü ətrafdan uzaq olmalıyıq. Çünki o da birbaşa bizim əhval-ruhiyyəmizə təsir edəcək. Amerika alimləri sübut edib ki, insan nə qədər az əsəbləşirsə, bir o qədər gec qocalır. Xroniki stres zamanı insan orqanizmində stres hormonlarının səviyyəsi daim artır. Bu da ürək, damar, sinir, hormonal və digər sistemlərə ziyan vurur. Xroniki stres insanın xarici görünüşünə də mənfi təsir edir. Çalışmaq lazımdır ki, sizi şad edən, sizə daha yaxşı əhval-ruhiyyə bəxş edən insanlar arasında olasınız.
Həyata ümidlə baxan, pozitiv düşünən insanlar daha gec qocalır. Həmçinin alimlərin fikrinə görə pozitiv düşüncə insanın immun və ürək damar sistemini möhkəmlədir. Pozitiv düşüncəni yaratmaq üçün sənin stresli düşüncələrinlə onlarla vidalaşmalısan. Artıq bildik ki, gənc qalmaq üçün dəriyə qulluq, çili bibərdən həftədə 3-4 dəfə istifadə, fiziki aktivlik, düzgün yuxu yatmaq və pis hisslərdən uzaq olmaq lazımdır. Əgər cavanlığınızdakı kimi zarafat etməyə və gülməyə yadırğamamısınızsa, xeyirxahsınızsa və heç kimə qıptə etmirsinizsə, sevdiyiniz iş və məşğuliyyətləriniz varsa, qocalsaz belə simanız nurlu və gözəl qalacaq. Yaxşısı budurdan bu həftəlik bu qədər. Hələlik!